Anama değil. Anama değil. Balası gelir. Dağları deler. Gözleri güler. Güler. Dağlara değil. Dağlara değil. Çekmesin birden dumanla perde, göz merem derde. Bir zaman Rəbbin mələklərə dedi: Mən başqa şəklə düşmüş qara palçıqdan, toxunduqda saxsı kimi səs çıxaran quru gildən insan yaradacağam. Mən ona biçim verib öz ruhumdan üfürdüyüm zaman siz ona səcdə edin. Qurani Kərim, Hicr surəsi. Həşimov Polad İsrailoğlu 1975-ci il yanvar ayının 2-sində Sumqayıt şəhərində anadan olub. Heydər Əliyev adını Ali Hərbi Məktəbin məzunu kimi ilk hərbi xidmətinə Ağdam rayonunda yerləşən en salih hərbi hissədə başlayıb. 1994, 1997, 2003-cü illərdə Türkiyə Cumhuriyyətində müxtəlif hərbi məktəblərdə kurslarda olub. Ən çətin döyüş bölgələrində xidmət keçib. Xidməti dövründə 12 dəfə müxtəlif orden və medallarla təltif olunub. 2019-cu ilin iyun ayında Azərbaycan Prezidenti Silahlı Qüvvələrin Ali Baş Komandanı İlham Əliyev tərəfindən ona Ali Hərbi Rütbə olan General Mayor rütbəsi təqdim olunub. General Mayor Polad Həşimovun ailəsində bir qızı, iki oğlu böyüyüb. Yəqin eyni kənddə doğulmadığım, uşaqlıqdan tanımadığım, orta məktəbi bir yerdə oxuyub, eyni sinifdə dərs almadığım üçün elə bilirəm Polad heç vaxt uşaq olmayıb. Buna baxmayaraq, mən Tanrı tərəfindən insanın taleyinin lap əvvəldən, hələ doğulmamışdan yazıldığına inanırım. İldə getdim Murova. Gəldik, Zampalit məni qarşıladı orada. Qarşıladı. Zəng elədi komandir rotaya ki, Polad Həşimova, gəl sənə yaxşı bir saçına gəlim. Qaranlıqdır. Qaranlıq, cığır, gedirik. Bu qəmatik gedirik qabağda. Mən də bunun dalınca hara gedirik. Getdik, getdik. Gördüm, yerin altında blindaj var. Gəldik, girdim bura. Rəhmətlik sırası mənə çörək, çay, zat. Qoydu, kravatını boşaltdı, starşinə. Sən bu kravatda yatarsan. Dedim, bax, siz harada yatarsınız? Burada başqa bir komandir ota vardı. Dedi, yox, sən yat burada, sən axsaqqal adamsan. 97-ci ildə Alaxançalıda, Xaşbulaq yaylaq tərəflərdə, orada Alaxançalıda bizim börük orada yerləşirdi. Orada kazarmanın içərisində Polad Həşimov, Murovdan axan bir çaydan, balaca bir çaydan pər vasitəsilə enerji götürmüşdü, akkumulyator alıb gətmişdi öz cibinin pulu ilə. Orada əskərlər üçün televizor düzəltmişdi, krosna antena qoymuşdu. Evlərdə o vaxt yadımdadır, şəhərdə evlərdə krosna antena olmayan bir vaxtda Murov bölgəsində əskərlər postdan gələndə orada televiziyaya baxıb dincəlirdilər. İkinci ilin fevral ayında Polad səhər-səhər hərbi hissə komandına məruz etdi ki, cənab polkovnik, icazə verin, bizim 15 gündən artıqdır bir neçə döyüş mövqeyizdən əlaqəmiz yoxdur. Hərbi hissə komandiri çox təkidlə bildirir ki, olmaz, hava şəraiti pisdir, qoy bir neçə gün səbr edin, bir neçə gündən sonra hərəkət edərsiniz. Polad telefonu dəstəyə yerinə qoyduqdan sonra dedi, yox, əflatın göstəriş ver, biz hərəkətə başlayaq.
İki istiqamət hərəkətə başladıq. Bir istiqamətdə Polat özü rəhbər oldu. 15 nəfər şəxsiyyətdən bir istiqamətdə mən. Ən ağır istiqaməti öz üzərinə götürürdü. O həmişə belə idi. Ən ağır tapşırığı verdiyi ən ağır tapşırığı öz üzərinə götürürdü. Qar yağdı, nə odunumuz var. Gəldim, müraciət elədim ki, komandir, bəs nə edəcəyik? Dedi, sənin elə şeyə fikir vermə, mənim baya pripas şeyim var, yeşiklərim, bir də kurilka. Orada kurilka var, yadva gəlir. O kurilkanı götürdü, baltanı doğladı, əskər bala daşı. Birdən soldat bir qucaq yığdı, gəldi ki, bizim blindaja gətirsin. Soldata bir hissləndi ki, sənə kim dedi orası yap? Bizə lazım deyil, soldatın blindajını apar. Odun təminatı vaxtı idi, yadımdadır indiyə kimi. Çətin bir şəraitdə odun qırırdıq. Bu vaxt yağış yağdı, biz KAMAZ maşını çıxarmalı idi orada. Biz həmişə iştirak edirdik Polat başda olmaqla. Mən də onunla bir yerdə, digər mavinə, digər zabitlər. Kitəyə soyundu və ağır kötüklərin altına girərək KAMAZ-ı zabitlər yüklədi. Əskər heyətini yağışdan qorumaq üçün kənara çəkdi. Murovda leytinant olandan qorumaq istəyirdi onu. Bilirdik ki, böyük adamdır, qeyradi zabitdir. Mən tərxüsü olduğum, o qaldı. Sonradan adda budda görüşsək də, kimdən onu soruşurdum, deyirdilər, Həşimovdan yoxdur, Həşimovdan bir dənədir. Əskərləri, tabeliyində olan zabitlər onu qardaşları kimi sevirdilər. Gecə taborda oturmuşdum, gecə saat 1-2 olardı, dedilər ki, komandir gəlir. Durdum, çıxdım, gözlədim ki, komandiri qarşılayan bir KAMAZ gəldi, keçdi. Səhər saat 6-ya qədər gözlədim, komandir gəlmir. Sonra birdən dedilər ki, bəs komandir gecə saat 3-də o KAMAZ-ın içində keçib artıq 3 postu ələ keçiribdi. Nəysə, mən də özümü çatdırdım həmən hadisə olan yerə. Gecə saat 1 olardı. Mən artıq Poladın yanındaydım. Bunlara yemək qalxızmışdım, çay qalxızmışdım. Getdim, əskərlər hamısı çadırlarda istirahət edirlər artıq. Komandir hanı? Komandir buradadır. Haradadır? Dedilər, deyə qabaqda yerdə yatır. Getdim, axtardım ki, komandir bir yerdə 60 santı dərinliyində, haradasa bir 2 metr uzunluğunda yer qazıb özü üçün. Yataq kisəsinin içində komandir orada yatır. Çiyinindən sirkələdim cənab polkovnik, cənab polkovnik ayıldı. Cənab polkovnik, çay içirsiniz. Elə bir səslə deyir ki, yaman içərəm. Nəyəsə çayı verdim. Heç mən bilmədim, o çay istiydi, soyuqdu. O çayı o elə çəkdi ki başına. Deyir, Bəxtiyar, yaman pis yerdə məni yaxalamışlar. Elə bir yerdə yaxalamışlar ki, yerdən bir balaca, deyir, bir əlimi hara atdım bir şey tapamam, bir balaca daş parçasını deyir, götürdüm, elə başımın qabağına tutdum ki, bir başıma dəyməsin. Onu da qeyd edim ki, həmən o götürdüyü yüksəklik Kəlbəcər-Yanşaq istiqamətində ən strateji yüksəklikdir. Hal-hazırda da ordumuz Kəlbəcər-Ömər aşırımı, yəni Yanşaq, onların qərargahları bildiyimiz kimi Alayın qərargahı Yanşaqda yerləşir. O istiqamətdə olan hakim yüksəklikdə mövqe tutub və oradan düşmənin bütün hərəkətinə nəzarət edirlər. Eləyirlər indinin bugünə qədər də. Düz Alayın qərargahının üstündə yerləşir o yüksəklik. 2010-cu il iyul ayının 27-si, 28-si səhər-səhər zəng elədi ki, bütün şəxsiyyəti götürürsən və qalxırsan dərhal dalımdan. Çatdı ki, 18 nəfər əskər, bəzi zabitlər, postu götürmüşdüm, 22 gün əskərlərlə postdan düşmədi, düz 22 gün. 22 gündən sonra artıq hərbi hissəyə qayıdanda tanınmaz bir haldaydı. Hansı ki, onun sifətinə baxan hər kim olursa olsun ağlayardı.
nə qulağında, nə burnunda, nə dodağında bir yerində qabıq qalmamışdı. Kəlbəcər işğal olunan vaxtları orada yol təmizləyərkən traktorlarımız qalmışdı. Bir də onda xəbər tutduq ki, Polad həmən o dediyim yol evində qalan traktorun gedib iki ədəd orada traktor vardı. Bir xırda traktor idi, biri böyük. Traktorun ikisini də çıxardıb, birini verib oradakı yerləşən hərbisiyə, digərini isə gətirib hərbisiyə. Ömər aşırımı deyək də onun altından düşmənin elə bir yerindən çıxartmışdı ki, onu həqiqətən də ora bir çox təhlükəli yer idi də, həddindən artıq təhlükəli yer idi. Düşmənin düz demək olar ki, əlinin altında idi də, ocunun içində. Bax, elə bir yerdən gətirmiş. Və o traktorla da demək olar ki, o dağlarda nə qədər gedilməyəsi yollar var idi. O yolların hamısına Polad həmən o düşmən tərəfdən gətirdiyi traktorla bütün postların hamısına yol çəkdi. Azərbaycan ordusunun az sayda zabitlərindən idi ki, çox kiçik istisnaları çıxmaq şərti ilə xidmət dövrünü demək olar tamamilə döyüş bölgələrində ən çətin, ən gərgin yerlərdə keçirirdi. Özü də necə deyərlər, dinç dayanmadan keçirirdi. Alınan düşmə mövqələri, keçilməz dağ yastanalarındakı mövqələrimizə çəkilən yollar, ələ keçirilən düşmən qənimətləri buna sübutdur. Və bu 11 il çərçivəsində çoxlu xatirələrimiz olub. Cəzalar verirdi ara sıra. Məsələn, çox səhifəli kitablar oxutdururdu. Otaqdan çıxmama cəzası verirdi. Həyətə çıxmama cəzası verirdi. Cəza verirdi, amma əl qaldırma buna yox idi. Əsasən biz qaçaq nəbi, Hacı Murad, Çaldıran döyüş, Xudafiyan körpüsü beləsi kitablar oxuyurduq. Birdən görürdün ki, bir işi çatdırmırdın, hansı ki ucə vaxtı, evə getmək vaxtıdır, birdən olur da digər komandirlər saxlayırdı ki, bu işi görək sonra geçsinlər. Polad sıra ona reaksiya verərdi. Onun ailəsi süfrə başında oturub, atasını gözləyir ki, atamız gəlsin, bir tikə çörək yiyək. Mən təzə kompüter istəyirdim və qərara gəldim ki, atamdan kompüter almaq üçün pul istəyim. Atam da razı oldu, amma dedi ki, bu pulu sən özün qazanmalısın. Mən də təəccübləndim ki, yəni, mən bu pulu necə qazanacağım? O da mənə təklif elədi ki, yəni, sən hər kitab oxuyanda mən səni pulla mükafatlandıracağım. Mən də kitab oxuyaraq kompüter pulumu yığdım. Mənim gözümdə təbii ki, ata Polad Həşimov daha üstün idi. Mən hərbiçi olmamışam ki, onun dostlarının münasibətini görüm. Ata kimi çox yaxşı ata idi. Taliyə bax. Bir il əvvəl İctimai televiziyanın əlaçı bilik yarışmasına qatılan Aybənizə mənəvi dəstək vermək üçün atası Polad Həşimov da gəlibmiş. Bu, ata Polad Həşimovdur. Xoş gəlmişsiniz. Çox sağ olun. Kimlə gəlmişsiniz? Valideynlərim və qardaşlarım. Xoş gəliblər onlar da. Ən çox kim həyəcanlanır onların arasında sizə görə? Yəqin ki, anam. Ananız? Hı-hı. Onda ananızı xüsusi alqışlayırıq. 2 müğənninin birgə ifası necə adlanır? Duet. Düzdür. Mikail Müşfiq hansı musiqi alətini oxumağa dəvət edildi? Tar. Düzdür. Abba qrupu kvartet idi yoxsa trio? Kvartet. Düzdür. Carlos Santana hansı musiqi alətinin bir pulsi ifaçısıdır? Pas. Gitaranın? Thank you.
ailemde problem oldu. Polat Haşimo götürdü, maaşını aldı, verdi bana, beni məcbur elədi. Dedi ki, götür, onu get, o yoldaşını aparat eylə. Zabit yoldaşımızın uşağı ağır xəstəydi, bu vaskulit deyirlər, böyle bir xəstəlik var. Biraz imkansız adamıydı. Gördüm, mən çağırır. Çağırdı, kakras maaş elə almışdı. Çıxartdı, cibindən pul verdi. Dedi, aparıb verirsən sakitcə zabitə. Deyirsən ki, heç kimə də heç nə demir də. Gedir balasını müalicəsinə versin. Məktub daxil olmuş hərbi hissəyə. Vaxtı ilə xidmət eləmiş bir əsgər olub. Hazırda mülkü vətəndaşdır. Hansısa bir xəstəliklə mübarizə aparır. Maddi durumu zəif idi. İndi o keçmiş əsgər, o necə alına gəlibsə fikirləşib, müraciət edib öz keçmiş komandirinə. Sadəcə bir yığıncaq keçirdi, uclas keçirdi zabitlərini. Vaxtı ilə bizdə əsgər kimi xidmət edib. Hətta dedi ki, mənim elə də yadımda da deyil. Amma gəlin kömək elədi, o da bizim azərbaycanlı balamızdır. Və bu sözü demişdi. Altıncı ilin aprel döyüşlərindən çox yazılıb, çox yazılacaq, yazılmalıdır da. Ancaq Polkovnik Polat Həşimovun bu döyüşlərdə iştirak elədiyini, nəinki iştirak, bugün çox önəmli bir yüksəkliyin alınmasındakı əlahiddə rolu haqda yalnız ordu mənsubları bilirdilər. Bu bizim biganəliyimiz deyil, özü belə istəyirmiş. Düşünürəm, yəqin tərtəmiz, saf kimi sadəliyi, təvazukarlığı ilə hələ nə etmişəm ki, deyəmiş. Aprel hadisələrində Poladın elədiyi qəhrəmanlar bu danılmaz faktlardır. Aprel hadisələrində yəni orada olan bütün hamı bunu təsdiq eləyir ki, Polad korpusun qərargah rəisi vəzifəsindən, rütbəsindən asılı olmayaraq bunu heç kim eləməzdi. Amma korpusun qərargah rəisi tankın üstünə oturub irəli əmri verirsə, Poladın sayəsində aprel hadisəsində o zəfərlər qazanmışdı. Talış yüksəkliyinin alınmasında da və orada onun adına Polad postunun verilməsi, sonradan o postun onun tərəfindən adın dəyişdirilməsinə, sonra o adın şifahi belə rəsmi olaraq dəyişdirsə də, amma insanların qəlbində hələ də o elə Polad postu kimi qalır. Hər yer mina sahəsi ilə dolu idi. Polad Həşimov ilk növbədə tankın üstünə minib və biz təyin olunmuş yerə döyüş xəttinə çıxdıq. Birinci qabaqda Polad Həşimov olmaq şərti ilə. Polad Həşimov bu posta çıxdıqdan sonra Talış yüksəliyinə çıxdıqdan sonra o bayraq ora sancıldı və ora Polad Həşimovun adı ilə Polad postu verildi. Talış tərəfdə bəzi insanlar var ki, relyefi tanımır. Orada, məsəl üçün, o elə bir yerdən hücuma keçdi ki, Polad müəllim. Düşmən ömrü boyu ağlına gəlməzdi ki, tank o ərazidən birdən-birə çıxar, düşmənin üstünə yeriyər. Ağlına gəlməzdi düşməni. Düşmən o vaxtı ayıldı ki, artıq əsgər də, tanklar da varın demək olar ki, səngərin üstündədir də. Həşimov hər şeydə bütöv insan idi. Özünün yaxınlarına, ailəsinə necə münasibət bəsləyirdisə, eyni münasibət əsgərlərinə, tabiliyində olan zabitlərinə də göstərirdi. Onun sevgisi Azərbaycanın adına nə varsa, nəinki insana, torpağın canlısına, torpağına, dağına, daşına da çatardı. Bu sevgi hər adama, hər kişiyə, hər zabitə verilmir. Bu sevgi Tanrı lütfü idi.
Həşimovun şəhidi onu göstərdi ki, general əsgəri ilə bir yerdədir, əsgəri ilə öndədir. Və Polad Həşimovun həyatı, yaşam tərzi, mübarizəsi, əsgərlərlə münasibəti, zabit yoldaşları ilə, tabiçiliyində olanlarla münasibəti bir Azərbaycan gəncliyi üçün örnəkdir, Azərbaycan zabitləri üçün örnəkdir. Xidmət elədiyim vaxtı kütləvi informasiya vasitəsi ilə biz əlaqəli işləyirdik. Tapşırıq vermişdi mənə ki, mənim barəmdə hər hansısa bir elektron kütləvi informasiya vasitəsi, ümumiyyətlə yazıya rast gəlsin, dərhal mənim əlimatdandır. Bir-iki yazıya rast gəldim və gəldim məruzə elədim ki, bəs belə bir şey var, sizi aprel döyüşünün qəhrəmanı kimi Wikidiviyada sizin üçün səhifə açıblar. Mənə tapşırıq verdi ki, tacı olan hansısa bir yolla haqqında məlumatı sildirirsən. ...2018-ci ilin avqust ayıydı. Toğanada onunla bir yerdə görüşdük. Bir əskər onun bir şəkilini paylaşmışdı. Altından ürək sözlərini yazılmışdı. Mən də götürdüm, onun altından geniş bir status yazdım. Toğanada 5 saat biz bir yerdə oturduq. 5 saatin, 3 saatin ancaq ondan danışdı, məni danladı. Ki, sən nəyə görə mənim adımı yazmışsan, nəyə görə mənim şəkilimi paylaşmışsan, bu insan istəmirdi ki, bunu tanıyan olsun. O qədər gözəl bir insan idi ki, heç vaxt istəməzdi tabelində olan nəinki zabit, heç bir əskərin zərrə qədər ziyan çəkməyinə razı olan deyildi. İnan ki, əskərin yüzü çatmayan veşi and olsun Allah'a belini alardı. Götürərdi, mənzilinə qədər çatdırardı. Əskərlər o qədər onu çox sevirdilər ki, doğmasız gələn insan komandir posta gəldiyi qədər sevinməz. Məsəl üçün gəlirdi posta, otururdu bizlə, yemək çəkirdik, gətirirdik süfrəyə. İndi komandirdir, hərbi sizə komandiridir. Hamı çəkilir qırağa, görürdün, dəvət edirdi hamını. Deyirdin ki, ehtiyac yoxdur yoldaş var. Hamını axırıncı əskərə qədər süfrədə oturtmasa özü çörəyə əl atmırdı. Atam tez-tez təlimlərdə olurdu. Bizim də ad günüdür, bayramdır. Belə xoş günləri keçirmək adətdir də bilirsiniz. Hədiyə alıb gətirmək təbii ki, adətdəndir. O da gələ bilmirdi, ala bilmirdi. Dağlarda olurdu, oradan lalələr yığırdı, nə bilim, kəkli yoxdur filan. Ən axırıncı dəfə 16-cı yaş ad günümdə yenə gələ bilməmişdim. Dağdan gələndə arpa bir də buğda sümbülləri yığmışdı. Çox gözəl idilər amma. Nəsə, gətirib qoymuşam otağıma, hələ də durur. O həyatda olanda mən ondan çox şey götürdüm. Necə geyinəcəyimi, necə hərəkət edəcəyimi, necə ünsiyyət quracağımı, hansı idmanlarla məşğul olacağımı öyrəndim. Yəni, mənim atam həqiqətən bir kitab idi, oxunulası bir kitab kimi idi. Onu qorumaq, hamıdan gizli saxlamaq istəyirdik. Bugün artıq gizli saxlaya bilmirik. İndi general-mayor Polad Həşimovu bütün Azərbaycan, bütün azərbaycanlılar sevir və tanıyır. Anama deyim, balası gələr, dağları dələr, gözləri gülər, gülər. Dağlara deyim, dağlara deyim, çəkməsin bir dəm. Dumandan pərdə, dözmərəm dərdə, dərdə.
yollara değin, yollara değin olsunlar yarın. Tez görsün barı gözlerim yarın, gözlerim yarın.